Ağ çiçəyimdən Telliyə. Çiçəyə aid nə deyərsiniz? Çiçəyə deyirəm, gül sənin nəyinə gərəkdir gülüm, öpən dodağı yox, oxşayan əli. Vay. Gəl gül də çiçək də özümüz olaq, sən biraz ağıllı, mən biraz dəli. Gül sənin nəyinə gərəkdir gülüm, hüsnü gözəlliyin dünyada təkdir. Əgər sən varsansa bu yer üzündə, dünya başdan başa güldür, çiçəkdir. Gül sənin nəyinə gərəkdir gülüm, qoxla nəfəsimi çiçəyə döndər. Zəlimxan sözünə yalandı demə. Bütün yalanları gerçəyə döndü. Allah rəhmət eləsin. Kövrəlmə Telli. O vaxtlar şair xəstə olanda sən necə ağladın, mən onu orada gördüm. Ağ çiçəyimdən gözəl çiçək sizin Çox sağ ol. üçündür. Təşəkkür edirəm. Və bir dəqiqə bir şey də deyim ki, Telli, Allah o dünyasını versin Zəlimxan müəllimin, amma şeirləri var, o şeirləri söyləyəcəksiniz, həmişə söyləyəcəksiniz. Bir şeir yenə də Zəlimxan müəllimdən. Ey qərib məmləkət, ey qürbət diyar, demə yollarımı azıb gəlmişəm. Alnıma nə yazıb Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Köküm budaqlarım tağım ordadır, mən burada xəstəyəm, sağım ordadır. Qayalı bulaqlı dağım ordadır, damlayam qayadan sızıb gəlmişəm. Özün bil, özgəyə bildirmə məni. Zəlimxan qəmlidir, güldürmə məni. Amandır qürbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm. Telli, məni kövrəltdin elə ağladın valla. Buyur. Ümumiyyətlə, pis oluram Zəlimxan. Arılar, gül mənəm, qonun üstümə. Məndən nə çəksəniz, saf çəkərsiniz. Başına götürər ətrim dünyanı. Sözün gülşənində kef çəkərsiniz. Durnalar, yerləri göylərə qatdım. Sizinlə uçmağa hər gün can atdım. Elə ki, torpağın altında yatdım. Məzarım üstündə səhv çəkərsiniz. Zəlimxan, ürəyim quzu təkmələr. Başım nələr çəkdi, bilirsən, nələr. Hansı gün Zəlimxan ölüb desələr, onda bircə dəfə of çəkərsiniz.